Bilobu nədən ötürüdür? Elə insanlar var, hətta soruşurlar ki, niyə onun içində balıq yağı var? Siz onu aydın ona izah eləməlisiniz ki, deyir ki, o mən təkcə ginkabilobu istəyirəm, mən balıq yağını istəmirəm. Ginkabilobu balıq yağı ilə bir yerdə içilməlidir. Nəyə görə? Ona görə ki, zehnə çox gözəl təsir göstərir. Bu bir. İkinci, ginkabilobu mən elə insanlara vermişəm ki, nəinki orada yaddaş pozuntusu, yəni yaddaşında zəiflik var. Yox, yaddaşı zəifliyi bir nömrəli götürən preparatdır, belə deyək. Ondan sonra zehni yorğunluğu, uşaq məşğələlərə gedir, müəllim yanına qaçır, məktəbdə yüklənir, indiki proqramlar da çox ağırdır, uşaq evə gəlir, yorğunam, halbuki o yorğunluq zehni yorğunluqdur. Halsızam, yorğunam, yatmaq istəyirəm, belə halları ortadan götürməkdən ötürü diqqət yayınlığı, belə deyək də, diqqətsizlik, bir nömrəli preparatdır, diqqətsizlik, sonra zehni yorğunluq, halsızlıq, yaddaş problemi, nitq problemi, yəni uşaq nitqində problem var, inkişaf eləməyibdir, o da diqqətsizliklə əlaqəli ola bilər, ondan əlavə beyin travmaları ilə əlaqəli ola bilər, anadan olma, gəlmə problemlər, yəni uşaq yaşanıbdır, doğuş zamanı travma alıbdır, çəkinmədən bu məhsulu verə bilərsiniz. Çünki o uşaqların, yəni o yeni yetmələrin beyninə hava kislorod axını çətinləşir və onlarda halsızlıq, baş ağrıları, daimi baş ağrıları və yaradır. Bu məhsul onu aradan götürməyə bir nömrəlidir.